Faktiki olaraq Tramp istər NATO məsələsində, istər Ukrayna Rusiya müharibəsi məsələsində kifayət qədər populist çıxışlar edir. Yəni bu reallıq bundan ibarətdir. Və bu populist çıxışların arxasında biz bir müddət bundan əvvəlcə vurğuladığımız, yəni bu beynəlxalq təhlükəsizlik sisteminin qalıb-qalmaması məsələsi istər-istəməz gündəmə gələcək və bu məsələdə sözsüz ki, Trampdan asılı olmayan məsələdir. Çünki bu bütövlükdə deyək ki, Amerika Birləşmiş Ştatların bütün elitasını, hərbi siyasi kompleksini, yəni hərbi kompleksini maraqlandıran məsələdir. Eyni zamanda NATO-nun da rəhbərliyini və Avropa ölkələrini də narahat edən məsələdir. Ona görə də yəni düşünmək ki, NATO demək Tramp dediyi kimi hakimiyyətə gəlsə, NATO-nu bir qədər belə də beynəlxalq səhnədən belə kənarlaşdırmağa çalışacaq. Bu maliyyə məsələsi nədir? Yəni maliyyə az ayırmağa çalışacaq və bununla da əlaqədar olaraq biz bilirik ki, NATO dövlətləri artıq hətta bu məsələyə Trampun bu tipli nəzəri addımlarına hazırlıq görüblər və indidən də onlar planlaşdırırlar ki, hətta Amerika Birləşmiş Ştatlarının gələcək və Tramp rəhbərliyi NATO-ya qarşı hansısa bir sıxışdırıcı addımlar atsa, buna hazır olsunlar. Bu mənada artıq müəyyən mənada belə deyək də daxili məsələtləşmələr gedir. Amma sözsüz ki, yəni düşünürəm ki, Tramp hakimiyyətə gəlsə belə NATO-nu səhnədən vurub çıxarda bilməyəcək. Çünki həmin NATO Trampın özünün təmsil etdiyi demək ki, o hərbi sənaye kompleksi imkan verməz ki, NATO belə Tramp istədiyi formada NATO-nu kənarlaşdırsın və belə qısa müddətdə elan etdiyi kimi bu müharibəni dayandırsın, Ukraynaya belə təzyiq göstərsin, Rusiyaya belə təzyiq göstərsin. Bunlar mən düşünürəm ki, reallıqdan bir qədər kənar olan bir açıqlamalardır. Yəni Trampın gəlişi NATO-nun ya parçalanması mı deyək, ya da sarsılması mı deyək, buna gətirib çıxarmayacaq deyirsiniz. Müəyyən mənədə bir növ zəifləyə bilər maliyyələşmə baxımından, amma faktiki olaraq NATO-nu kənara çıxara bilməz. Çünki NATO tək Amerika Birləşmiş Ştatları deyil. Çünki düzdür, yəni maliyyənin böyük hissəsi Amerika Birləşmiş Ştatlarından gəlir. Amma bu oturuşmuş bir sistemdir. Özü üçün yəni indiki vəziyyətə NATO gəlib çıxmağına qədər, görünə qədər belə deyək də yol qət edib. Burada Almaniya Federativ Respublikası var, burada Türkiyə var, burada Fransa var, burada İtaliya var. Yəni bütün bunların hamısını kənara sıxışdırmaq Trampa düşünürəm ki, heç də müvəffəq olmayacaq.